Salam, məmurların yeyib dağıtdıqlarından, taladıqlarından xəbərdar olub, bu gününə də şükür edib, bir mənim dinlənməyimlə nə düzələcək ki, deyən səbirli xalqım. Ötən bu meraqdan bugünə çox hadisələr baş verdi, heç bilmirəm hansından başlayayım. Başlayaq gündəmə zərbəsini vuran yapdan. Əvvəlcə Siyavuş Novruzovun açıqlamasından başlayaq. Facebookda avaralar oturur deyən, sonra da Facebooka profil açaraq təşrif buyuran Siyavuş Novruzovdan. Biz avaraların sırasına xoş gəldi Siyavuş müəllim. Siyavuş müəllim keçmiş silahdaşlarına belə bir müraciət edib. Keçmişdə dövlət rəhbərliyində işləmiş nazirlər var. Biri 20 il işləyib, biri 18 il, biri 15 il, digəri 10 il. Bunlar hamısı çəkilib qırağa mövqeyini bildirmir. Soruşan gərək, atan baban sənə vəzifə vermişdi. Hələ bəzi problemləri də elə siz keçmişdə nazir vəzifələrində çalışanlar yaradırsınız. Bunu unutmayın. Ya çıxın ortaya mövqeyinizi qoyun, ya da sizinlə bizim davamız daha gərgin olacaq. Hərəsi milyardı yığıb altına qaçıb gizləniblər. Masamın üzərində hamınızın siyasi var. Kimə nə verirsiniz? Ay Siyavuş müəllim, yoxdur o molotov kotletindən, birini atın bunların üstünə də. Bunlar düzənən zat deyirlər. Bu sualı həmin o uşaqları öyrədib əlinə molotov kotleti, kokteyli verən, əlinə daş verən, dəmir parçası verən, polisin üzərinə göndərən adamlara ünvanlar. Əslində, Siyavuş Novruzov dolayısı yolla hakimiyyətin korrupsiyalaşmış olduğunu, talançılıqla məşğul olduğunu etiraf edir. Bu nədir? Klanların növbəti qarşı durması yoxsa, o yoxsanı zaman göstərəcək. Mənim sualım başqadır, hörmətli Siyavuş müəllim. Yaxşı, bu gedən qatarları bildik, onlar apardıqlarını apardılar. Zamanında qarşılarına şlaqbaun çəkmədiniz və ya istəmədiniz. Hərçənd ki, onların burnundan bunları gətirmək sizin əlinizdə 2x2-dir. İstəsəz bunu elə bugün də edərsiniz, amma etmirsiniz, çünki istəmirsiniz. Yaxşı, deyək ki, bunlar getdi. Bəs indi hal-hazırda vəzifədə olan nazirlərin və digər məmurların malını, mülkünü də sizə göstərmək lazımdır. Yoxsa həmişəki kimi arxadan daş atmaqla məşğul olmaq istəyirsiniz? Misallar çəkim deyirsiniz, çəkim də. Mən bəziləri kimi sözü deyib, sonra da ad çəkməyəcəm demirəm. Buyurun. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov, Qida Təhlükəsizliyi Agentliyi rəhbəri Qoşqar Təhməzli, Azal Prezidenti Cahangir Əsgərov, ya elə brend saatlar taxan Sokarın sahibi Rövnəq Abdullayev, həmişə cavan Gənclər və İdman Naziri Azad Rəhimov, Baş Nazirin birinci müavini Yaqub Eyyubov və s. və ilaxır. Hansını deyim? Bunlar da sizə dəstək verməyənlərdir. Siz onları da məşər ayağına çəkmirsiniz. Getməklərini gözləməyin. Dəstək vermək demişkən, sözün birini qoyub, o birinə keçim. Qan vermə aksiyasında yapın az qala 1 milyona çatacağı üzvlərdən yalnız 5-10 nəfər mi qan aksiyasına qoşula bildi? Bəs hanı yerdə qalanlar? Hanı sənin paytaxtın? Hanı top-top xanan? Tələsmə, görəcəksən. Hə, yerdə qalanlar gedib Avropadakı mülkləri, kənarda saxladıqları dublyor sevgililəri üçün, uşaqlarının qalinvagenləri, bahalı saatları üçün para qazanmağa. Uşaq dedim, Siyavuş müəllimin uşaq pulu məsələsi ilə bağlı dedikləri yadıma düşdü. O deyir ki, uşaq pulu o ölkədə verilir ki, orada uşaq dünyaya gəlmir. Mənə bax, bizim uşağı görməmsən ki. Nə uşaq? Mənim uşağımı deyirəm də. Uşağın olub da, ya? Qadam ağzı var, doğan vaxtımdır. Taniyən deyirəm də. Taniyəm, aniyəm, əmin. Amanə də bilir. Bu məqamda Mirşahin də durub mollalıq edir ki, uşaq pulu olmayacaq. Uşaqlar üçün verilən müavinətin bərpası mövzusunda danışmaq istəyirəm. Bu müavinət bərpa oluna bilməz. Niyə? Uşaq pulunun bərpasını tələb edənlər sosial yardımın da yenidən ləğv olunmasına hazır olarlar mı? Yox, əlbəttə. Sən qəllətçi belə söz verəndə danışarsan. Otur. Mollalıq eləmə. Anama deyən lazımdır. Səndən soruşdular ay neçəsidir. Abi sen ne soruşamadın aynı sesini? 14'ü! Yuyulmamış çömçe kimi elə hey özü vaxtırsan ortalığa. Bilirik, başa düşürük, hərəkət edirsən ki, bərəkət olsun. Yoxsa kimdir sənə pul ayıran? Bu hökumət görünən günə qalıb ki, uşaqların pulunu da verə bilmir. Çünki pullar hamısı Avropadakı mülklərə, qollardakı bahalı saatlara, bahalı avtolara və həcik qayğısına ehtiyacı olan müğənnilərə xərclənir. Vətənin müdafiəsi üçün bəslənən bu uşaqların özlərini müdafiə etməyən hökumət ana 9 ay bu uşağı bətnində gəzdirəndən, onu hər an itirmək qorxusu ilə qovrulandan, onu dünyaya gətirib yüz əziyyətə qatlanaraq böyüdəndən və 18 yaşına çatdırdıqdan sonra Bakı Nəqliyyat Agentliyinin evakuatorları kimi gəlir ki, oğlu aparırıq. Hara? Əsgərliyə. İndiyə qədər hardaydınız bəs, ağa hökumət?
Cəmaatın uşağını əsgər aparıb, onun payını düşmənə satır, casusluq edir, sonra da vurub öldürür, gətirirlər anasına təhvil verirlər ki, ana başın sağ olsun, vətən sağ olsun. Bir gün mənim elə olur ki, uşağımla bunlar qərz düşəndə, uşaq deyir ki, bəs mama, mən burada rabitədə dedi, bir iki xəbərlər eşitmişəm, bəs bunlar bilirlər ki, mən rabitədən xəbər eşitmişəm deyə, mən sizə çalışıram ki, vaxt eləyəməliyəm ki, sizinlə bir yerdə görüşüm, mən sizə xəbər çatdırım ki, bunlar cəsusluq eləyirlər. Nə cəsusluğu, uşaq telefonda o cür səsi kəsildi. Bir müddətdən sonra eşitdirir ki, bəs adı nədir, necə deyərlər, arada bir uşaq bizlə danışanda hərdən elə olur ki, həftədə bir dəfə danışırdı ki, mama, bizim xəbərim var, ərzaqlarımızı eşitmə görə sursatları bəs alqı-satqısını elə düşmən postu ilə. 16-sında uşaqla danışıb bitişəndən sonra 3 gün sonra bizə xəbər gəlir ki, haradasa saat 4 radələrində xəbər gəlir ki, uşağınız yaralanıb, bəs gəlin. Getdi gördük, Xərtər Hərbi Hospitalında işıqları söndürüblər, vayənlilər, polislər hamısı yığılışıb. Biz elə bildik ki, çastan yəqin uşaqların hamısını yaralayıblar düşmən postu tərəfindən. Demək ki, mənim ora çatıb biz yerə düşəndə bizə bir onu dedilər ki, başınız sağ olsun, bəs uşaq ölüb. Cənab İlham Əliyev, mən sizə üst tuturam. Vitse-prezidentimiz Mehriban xanım Əliyeva, siz də əsgər anasısınız. Bir baxın, bu cür oğul böyütmüşəm mən bu torpaq üçün, bu vətən üçün. Bu cür oğlu öldürərlərmi? Vətən üçün canından keçən övladı öldürərlərmi? Elə bu gördüyünüz materialı hazırlayıb efirə verirdim ki, naməlum şəraitdə dünyasını dəyişən daha bir əsgərimizin ölüm xəbəri yayıldı. Amma bu da son olmadı. 3 gün ərzində 3 əsgərimiz qurban getdi. Zakir Həsənov, hərdən mənə elə gəlir ki, səni ora bu ölkənin genofondunun gəncliyini məhv etmək üçün qoyublar. Bu ana demiş, sənin əsgərlərini bir-bir qırırlar. Sən çıxıb boş-boş müsahibələr verirsən, özü də kimə? Cəlal Əliyevin damığa vurduğuna. Sənin şov biznes əhlindən fərqin nədir? Bu ananın əlindən yox, ayağından öpməli olduğun halda sən heç lütf edib onu qəbul da etmirsən, onun problemi ilə maraqlanmırsan. Xanlar Vəliyev, qardaşını gözünün qabağına gətir və hər saniyənin öz hökmünün olduğunu anla. Bu ölkəni dədə malınız kimi idarə edə bilməzsiniz. Yoxsa qardaşının qisasını alırsan bu xalqdan. Elədiyini eləmirsən, Gəncə işi üzrə mühakimə olanları görürük. Onların fəryadı sənə təsir etmirsə, qarışlarından qorxmursansa, vay sənin alına. Günahsız yardır! Balam günahsız gəlir! Balamın qanı yerdə qalmasın! Allah götürmə! Allah! Balam günahsız gəlir! Allah! Balamın günahı yoxdur! İşində mühakimə olunanlardan daha biri. Eşqin Quliyev dünyasını dəyişdi. Atası onu döyülərək pres altında öldürüldüyünü bildirir. Növbəti ölüm, növbəti can ki, ruhu ömrünüz boyu sizi izləyəcək. Gəncə şəhər polis idarəsinin işçiləri gətirdilər qumbara qoydular. Gətirdilər mənim evimə qumbara qoydular. Gəl ana, gəl bura. Nə qoydular, nə işə qoydular. Anasına, oğluna gördüm görə mənim ki, qoymadılar bir dənə çəkilə çəkiliş qrup başı oldu nə bir şey. Niyə demirsən? Deyirəm də hamısını deyirəm. Bir dənə qumbara qoydular, 36 dənə maqazin qoydular. Prokurorumuz, deyirəm bu nədir çıxardıqca sən? Gəncə şəhər polis idarəsi. Paşdadı yatır, o siqaret çəkir, ona işə qoymadı. Prokurorluq, məhkəmə, hamısı da günahkardır. Hamısı. Mən heç bir şey mənim uşağım yox. Orada nə əziyyət edəcək, nə fərin indiklər, o uşaq, təhsil uşaq qonuna qalır. Günahsız yerə. Günahsız yerə. Günahsız yerə onu indik. Döyüb öldürür. Bəli, bəli. Yeri gəlmişkən, İctimai Nəzarət Komissiyasının sədri Rasim Məmmədovun bu günlərdə təşkil etdiyi tədbirdə çıxışı yadıma düşdü. Bu şəxs Gəncə hadisələri haqqında bunları deyib. Mən indi o anaların hər birinə buradan üzümü tut deyirəm ki, narahat olmuyor. Ən azından düşünün ki, bəlkə də bu hadisə sizin övladlarınızın başına gəlməsəydi. Günahsız və ya günahlı tutulmasaydılar, gündə avtomobil qəzasından ölənlərin sayına baxın. Narkotikadan ölənlərin sayına baxın. Bıçaqlanaraq ölənlərin sayına baxın.
Gəlin şəhidlərini sayına baxaq. İldə 3-5, 10 nəfər balamızı itirməklə 10 milyonluq Azərbaycan dövlətinin stabil şəraitə yatmasına şərait yaradırıq. Gündə 10 nəfər, 20 nəfər balalarımız avtoşluqdan, xuliqanlıqdan, bıçaqlanmadan, narkotikdən dünyasını dəyişib heç onlara itiraz eləmir. Bir az sonra Rasim Məmmədovun dediyi isə həqiqətən məndə şok effekti yaratdı. Günün günorta çağı talançılığı belə rahatlıqla etiraf etmək nə demək, qardaşım? Yəni, insan doğrudan mı nə danışdığını rastlamış gələməz? Bu 15 ildə də cənab prezident, ailə üzvləri Azərbaycanı qurdular, yaratdılar, tikdilər, hamısını həmin o proyektdə iştirak edən, o adını çəkdiyi millətləri oğlayanlar, oğullar oğuna oğramasaydı o körpülər tikilməzdi. Cənab prezident çox gözəl bilir ki, bu körpü 3 milyona başa gəlir. 2 milyonda artıq qayıdır ki, yeyin, gözünüzə soxun, ancaq o 3 milyona toxunmayın. Heç olsun körpünün sementini uğramayın. Yəni, mən birə başa düşürəm. Valla, Siyavuş Novruzov yalan oldu Rasim müəllimin yanında. Burada bir Əl-Fatihə demək də yerinə düşərdi məncə. Yaxından, uzaqdan gələnlərin ənbatına bir salavat zikr eləyək istərim. Hökumət məhsul stadionunu bağladı və dedi ki, reviziyada. Baxaq görək, nə edirik? İstəyirik ki, mitinglərin yüksək standartlara cavab verməsi üçün burada lüks şərait yaradaq. Ayıbdır, bütün dünya bizə baxır, deyir ki, bu analogsız inkişaf edən ölkənin miting stadionuna bax. Hökumət gördü ki, müxalifət məhsuldan kənara çıxmayacaq. Dedi ki, elə buranı full remont edək, adını da qoyaq Meeting Store. Sonra da dedilər ki, miting eləmək istəyirsiniz, gedin Lökbatana. Milli Şura da dedi ki, yox, bir şəhərin mərkəzində eləmək istəyirik miting. Bu lap bizim Sovetskidən köçürülməyimizə oxşadı. Mən dedim ki, xeyr ola şəhərin mərkəzindən çıxıram. Hökumət park salacaq deyə gedib şəhərin o başında yaşamalı deyiləm ki. Axırın oldu, axıra heç nə. Bu qan içən hakimiyyətin dediyi oldu və gedib şəhərin o başında yaşamalı olduq. Bir də ki, əziz həmvətənlərim, miting eləmək üçün ya Lökbatan, ya məhsul, ya 28 may, fərq etməz. Sizi dəstəkləyən, sizin ideyalarınız uğrunda mübarizə aparan, sosial problemlərdən cana yığılan, borc içində üzən, məmur özbaşınalığından əzilən xalq çağırsan, lap kürdəmirə də gələr, lap elə yayın cırhacırında. Siz miting eləməməklə bu hakimiyyəti arzusuna çatdırırsınız sadəcə. Vəssalam. Bir də heç kim sizə azadlıq meydanı verməyəcək, ta ki siz onu onun əlindən qoparmasınız. İndi də minnət qoyub Bakı şəhər icra hakimiyyəti önündə 50 nəfərlik piketə icazə verdi. Elə yox desəydi, yaxud Lökbatanda keçirsəydiniz, bundan yaxşı idi valla. Keçək Rafail Cəbrayılova. Rafail Cəbrayılov deputat vəsiqəsini girov qoyaraq 2015-ci ildə 300 min ABŞ dolları məbləğində borc alıb. Borcun qaytarılmadığını görən Təranə Fətəliyeva Abşeron rayon məhkəməsinə müraciət edib. Məhkəmə iddiaçının xeyrinə 15 fevral 2019-cu ildə qiyabi qətnamə qəbul edib. Cavabdə şəxs Rafail Cəbrayılov məhkəmənin qərarı ilə razılaşmayaraq apellyasiya şikayəti verib. Apellyasiya məhkəməsi 1-ci instansiya məhkəməsinin qərarını qüvvədə saxlayıb. Söhbət mediaya sızan kimi aləm dəydi bir-birinə. Deputat özü də məsələyə hələ onda belə açıqlama vermişdi. Bu, tamam başqa məsələdir, o adamla dostam. Başqa heç nə danışmaq istəmirəm, susuram. Daha sonra Rafail Cəbrayılovun şok videosu gündəmi zəbt etdi. O, bu videoda tamam başqa söhbətlər edir. Adrı xan, çay içməsiniz, buradan gəlməyə söhbət yox. Cavid, gələcəksən bu evə, çay içib pulu götürüb gələcəksən. Bu məsələ, başım üçünlərəm Cavid, mən baxıram, Allaha şükür, o əldi yerdə itib batan olanı oxşamışsan. Başqa nə ola bilər? Yox, mən narıxan. Yox, başqa nə ola bilər? Çox incitdilər. Adrı xan, pul almışıqsa, başqa nə ola bilər? Sonra yenə də deyəcəm ki, Cavid, dur gəl, gəl bir 50-60 gündə götür, gələcəksən, bir istəyirsən, çay içəcəksən. Xatırə xanım gəlməyəcək. Xatırə xanım gələr, yoldaşımdan tanış olar, gəlməzsə, gün sağ olsun, bacı özür dilər. Sən gələcəksən, Cavid, gələcəksən, oturacaqsın, çay içəcək və sonra mən əminəm ki, sonra sən məndən dost olacaqsın. Onlar tam bundan dostdur, hələn ki, düşmənçiliyimiz yoxdur. Şəhədi, başı üçünəm, indi bu... Hamıyla dostdur, hamıyla. Sizlə də dost olmaq istəyərik. Amma ki, siz dostluq edin. Kişi, mən... Nurpan tərəfə gedəndə, vaxtı orada Gəncə şəhərciyi var. Bir, 200 dənə mənzilimiz var. Xatırı xanım, valla satılmır. Kim olur da verərsən? Bəli, mən söz verdiyim şeyin dalında dururam.
Üstümdə də ev verirsiniz. Camide ev verirsiniz. Oldu. Allah haqqı, uşaqların canı üçün. Əgər siz sakin olursanız, gəl, o siz dediyiniz kimi də o veriləcək sizə. Allah haqqı, Qurana hamd olsun. Yaxşı. And içirəm sizə. Yox, 5 il niyə siz mənə and içirsiniz? 5 ildir. Bəs siz də məni yıxmısınız axı. Ay bala, mən ağzımda söz deyirəm. Deyirəm axı, problemimiz var. Yıxılmışıq. Nə olar, insanlıq bir-birinizi başa düşək. Amma o xanıma bizim 200 min verəcəyiniz var. Olsun. Olsun. Nə vaxt bağlayırsınız? Siz mənim borcumu nə vaxt bağlayırsınız? Nə vaxt bağlayırsınız mənim borcumu? Məsələnin heç də ürək açan olmadığını görən Rəfa Cəbrayılov söhbətdən çıxmağın ən yaxşı variantını istefaya getməkdə görür. Bu gün gələn kimi də mənim köməkçim Faiq yəqin tanıyırsınız. Mən Türkiyədən diktə elədiyim həmin o istefa ərizəmi hazırlayıb saxladı. Mən imzaladım. Və dərhal da getdi, onu verdi. Mərkəzi Seçki Komissiyası da onun bu aradan çıxmağına şərait yaradaraq getdi dedi. Bu da belə getdi. Bugünün ikinci Əl-Fatihəsi. Yaxından, uzaqdan gələnlərin ənbatına bir salavat zikr eləyək istərim. O mənim kabinetimi görmüşsən də. Bəli. Yarı yarəşirli. Xalı xal çalı. Yaxşı divan, qreslo, par-par-parıldayan nedi? Par-par-parıldayan nedi? Onlar nə oldu? Dayı parıldamın. Elə bu məqamda gəlin elə bugün, məhz şəxsən öz adıma deyirəm, seçmədiyim Milli Məclisin qalmaqallı deputatlarından danışaq. Başladıq. Sakit olun. Tam sakit olsun. Sakit. Aa. O kresto hardan girib kadra? Kim getirib onu? Hanı mehriban? O kimdir lə? Axı danışdıq ki, aparıcının səsi kadr arxasından gələcək. Hazırlaşın. Başladı. Siftəni körlamayaq və başlayaq elə Milli Məclisin spikeri Oqtay Əsədovla. Daim deputatlar mübahisə edən spiker tez-tez Zahid Oruzla qarşı durması ilə medianın diqqət mərkəzində olurdu. Qulaq as, əsəbi reaksiya verirəm, danışdı, kəs. Mən demişdim ki, imkan verməyəcəm danışmağa, səsi kəsmədim. Sən temadan danış, gündəlikdən danış. Hər dəfə bir şey çıxardırsan, bəsdir. Sən nə reaksiya edirsən? Qulaq, özü qabiliyyət tapar. Zahid Orucu elə yenicə itirmişdi ki, spiker haqqında ölkə mediasında üzərindən sükutla keçilən, amma sosial şəbəkələrdə ildırım kimi çaxan bir xəbər yayıldı. Rusiya polisinin Moskvada Bakı küçəsi 29 ünvanında yerləşən obyektdə keçirdiyi əməliyyatla bağlı məlumatlar Azərbaycan ictimaiyyəti arasında əsas müzakirə mövzularından birinə çevrildi. Məlumatın Azərbaycanda belə diqqəti cəlb etməsinin səbəbi isə həmin obyektin Azərbaycan parlamentinin spikeri Oqtay Əsədovun ailəsinə məxsus olmasına dair iddialar idi. Belə ki, yayılan xəbərlərdə bildirilir ki, Moskva polisinin Narkotik Nəzarəti İdarəsinin əməkdaşlarının əməliyyat keçirdiyi qeyd olunan ünvanda Kapriz adlı Sauno Striptiz klub yerləşir. Həmin obyektin isə Oqtay Əsədovun həyat yoldaşı Əsədova Zemfira Adil qızının adına rəsmiləşdirildiyi iddia edilir. Təqdim olunan sənədlərdən görünür ki, Kapriz adlı striptiz klubun yerləşdiyi əmlak Milli Məclisin sədri Oqtay Əsədovun həyat yoldaşı Əsədova Zemfira Adil qızının adına rəsmiləşdirilib. Klubun təsisçisi olan Arizarum qrup məhdud məsuliyyətli cəmiyyətinin təsisçisi də Milli Məclisin sədri Oqtay Əsədovun həyat yoldaşı Zemfira Əsədovadır. Arizarum qrup MMC 10 min rubl nizamnamə kapitalı ilə qeydə alınıb. Qəribə və təəccüb doğuran hal odur ki, nəinki Azərbaycanda ölkə sərhədlərindən kənarda belə böyük səs-küy yaradan bu xəbər barədə nə Azərbaycan Milli Məclisinin mətbuat xidməti, nə də Oqtay Əsədovun özü və ailəsi hər hansı açıqlama ilə çıxış etməyib. Sadəcə yerli media orqanlarından birində belə bir məlumat yayılıb ki, Moskva şəhəri Bakı küçəsi 29 ünvanında Kapriz adlı qadınlar üçün striptiz klubla yanaşı tamamilə başqa istiqamətdə Kapriz adlı sauna hamam fəaliyyət göstərir. Oqtay Əsədovun xanımının adına olan da həmin klub deyil, sauna hamamdır.
Polisin narkotikla bağlı əməliyyatı da Oqtay Əsədovun xanımına aid olduğu iddia olunan obyektdə yox, məhz bu striptiz klubda həm də 2014-cü ildə keçirilib deyə məlumatda bildirilir. Bu məlumatlardan hansı həqiqəti əks etdirir bilmirik, ancaq əvvəl Azərbaycan dövlətində statusuna görə 4-cü şəxs olan qanunverici hakimiyyətə rəhbərlik edən bir şəxslə bağlı belə biabırçı geniş əks-sədaya səbəb olan məlumat yayılırsa, bununla bağlı açıqlama verilməsi zəruridir. Hüseyin Bala Mirələmov. Deputat Hüseyin Bala Mirələmov qardaşı oğluna görə gündəmə gəlmişdi. Deputatın qardaşı oğlu Rəşad Mirələmov 1001 gecə istirahət mərkəzində mübahisə zəminində Ramal Bayramov adlı şəxsi güllələyərək öldürmüşdü. 2013-cü il yanvarın 11-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rəşad Mirələmov ömürlük azadlıqdan məhrum edilib. Hadisə 7 il əvvəl olsa da Hüseyin Bala Mirələmovun adı çəkiləndə dərhal məhz bu hadisə yada düşür. Cavanşir Paşazadə. Cavanşir Paşazadənin adı ən çox Çexiya mülkləri qalmaqalı ilə yadda qalıb. Belə ki, qardaşı, bütün Qafqazın şeyxi Allahşükür Paşazadə ilə Çexiyanın ən səfalı güşələrindən biri olan Karlovo Varıda çox sayda mülk və otel biznesi olan deputat müsahibələrinin birində maraqlı bir açıqlama ilə gündəmə gəlmişdi. Deputat maaşınız sizi qane edirmi sualına deputat belə cavab vermişdi. İnsana nə qədər çox versən, ondan da çox istəyər. Deputat maaşımla yaxşı yaşayıram. Ancaq deputat maaşım bir az da çox olsa, daha yaxşı olar. Cavanşir Paşazadənin adaşı Cavanşir Feyziyev. Cavanşir Feyziyevə məxsus olan Porsche Cayenne GTS markalı 90FC 111 dövlət qeydiyyat nişanlı avtomobillə piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi törədilmişdi. Deputat qəza törədilən zaman sükan arxasında özünün deyil, sürücüsünün olduğunu, özünün həmin vaxt Brüsseldə səfərdə olduğunu qeyd etsə də, buna cəmiyyət içində inanan olmadı və çoxları bunun özünü müdafiə kimi xarakterizə etmişdi. O, özü isə bahalı maşını ilə qəza törətməsində belə bir açıqlama vermişdi. Porsche nə vaxtdan bahalı maşın olub? Düz deyirsiniz, Cavanşir bəy. Porsche bahalı maşın deyil, çox bahalı maşındır. 87.500 dollar, yəni təqribən 150.000 manat. İqbal Məmmədov. İqbal Məmmədovun qalmaqalı, belə deyək, hələ soyumamış gündəm məhsuludur. Ötən ay Relax İstirahət Mərkəzinin əməkdaşları ilə mərkəzə yoxlama üçün gələn Vergilər Nazirliyi əməkdaşları arasında qarşı durma baş verdi. Gündəmi zəbt edən bu hadisə nəticəsində vergi əməkdaşlarının vəzifələrini icra etməyə qoymayan və müqavimət göstərən 6 nəfər tutulub. Bunların arasında millət vəkili İqbal Məmmədovun oğlu Mirmehdi Nərmanlı və onun qardaşı oğlu Orxan Nərmanlı da olub. Hər iki gənc barəsində həbs qətimkan tədbiri seçildi. Onlar Cinayət Məcəlləsinin 309.2 və 315.2-ci maddələri ilə təqsirləndirildilər. Elmira Axundova, Milli Məclisin ağır artilleriyası sırasında olan Elmira xanım gündəmə övladı üzündən gələnlərdəndir. Belə ki, onun oğlu Həbibin adı gündəmə tez-tez gəlir. Onun adı dərman mafiyasında, model Günel Mirzəyevanın ölümüşündə 8 milyonluq dələduzluqda hallanırdı və onun bahalı həyatını nümayiş etdirməsi çoxlarının hiddətinə səbəb olmuşdu. Amma mən yaxşıyam. Bakıda deyirlər bu krizis. 1.05-ə qalxıb, dollar 1.05-ə qalxıb, amma mənim dollarım zadım yoxdur, manatım da yoxdur, amma yaxşı kurtkan var, tez almışam bu kurtkanı. Neçəyə? United Sports'dan 590 manat almışam. Nəslimdə 590 manatlıq kurtka yoxdur, amma məndə var. Adil Əliyev, Azərbaycan Respublikası Ədliyyə Nazirinin müavini General Məhərrəm Əliyevin qardaşı. Azərbaycan Kickboxing Federasiyasının prezidenti olan Adil Əliyev də gündəmə Çexiya mülkləri və biznesi gəlmişdi. Mətbuatın bildirdiyinə görə onun və qardaşının adına Çexiyada əmlaklar var. Adil Əliyev özü buna belə münasibət bildirmişdi. Yox, mən cavab vermək istəyərdim, ancaq bununla bağlı mənim şəxsi həyatımla bağlı olan məsələləri hesab eləyirəm ki, belə ictimaiyyət üçün. Mən belə deyirəm, sizinlə bağlı yanlış məlumatlar gedə bilər məlum, amma siz buna açıqlama versəniz, ictimaiyyətə də... Və mən də istəmirəm açıqlama verim, çox adam istəyir mənlə bundan bağlı açıqlama alsın. Mənlə bağlı, əgər nəsə bir şikayət varsa, bu dövlətimizin qurumları var, prokurorluğu var, məhkəməsi vardır, dövlətimizin xüsusi xidmət orqanları vardır. Bu üçün də müraciət eləsinlər, dövlətimizin də adiyyatı qurumları bununla bağlı istədiyi qərarı qəbul edib. Mənimlə bağlı bir günahım varsa, təbii ki, mən də bir millət vəkili kimi cəzasını çəkməyə hazır. Tahir Kərimli. Подайте что-нибудь на пропитание бывшему депутату Государственной Думы.
daim kasıbçılıqdan əziyyət çəkən Tahir Kərimli öz qeyri-adi təklifləri ilə yadda qalıb. Məsələn, o, ilin aylarının adını dəyişib, özünə məxsus adlar qoymağı təklif edib. Yanvarı ilk, mayı çiçək, avqustu isə biçin ayı adlandırılmasını təklif edib. Amma bu təkliflərin ən kulminasiya nöqtəsi onun himnimizlə bağlı dedikləri idi. O, Üzeyir Hacıbəyovun yazdığı himnin musiqisini mərsiyə adlandırdı və dəyişməyi təklif etdi. Anında da öz həmkarları tərəfindən cavabını aldı. Bütün himnlər 2 dəqiqə, 2 dəqiqə yarım, bizimki 4 dəqiqə. Artıq və minor janrında, bu mərsiyə deyil axı. Biz himnimizi sevirik, xahiş edirəm, dəfələrlə deyilib, bunun həzmini azaltmaq lazımdır. Bunun harasını çıxartmaq, bir dəqiqə, bir an, bir saniyə ayaq üstə durmaq nə qədər yorucu görünür. Toxunmaq olmaz belə şeylərə, bunlarla oynamaq olmaz, adları dəyişmək olmaz. Millətin, dövlətin tarixi talihində müqəddəs bir möhür vurulub bunlara. Ona görə xahiş edirəm, bu məsələlərdən yan keçin, başqa məsələlərlə oynamaq olar. Tahir Kəmlinin Milli Məclis çıxışları çox məşhurdur. Onlardan birini xatırlatmaq yerinə düşər. Təsbir hər yer və başqası hakimiyyət edə bilməyəcək. Bu gün mütəllim olan adamları buradadır. Həm də onlar Kəliyevə qarşı çıxış edirdilər. Sabah sessiyasınızda var, ümrünüzdə dursa haqqından müqayişlər yerdə bura gəlib. Nə haqq çəpərlər? Azərbaycanda hansı haqqı baş verər? Mən heç bir telexanalı ilə başqalarıyla da çıxmam tək adamam. Bilə, gəl çıxıma çıxırlamaya. Məni məqbul etməyin, mənə inanırsınız. Dinləyiniz bu namazda. İntihar edirəm və sizin yenidən Amerika və yaxud Rusiyanın və Mastor təşkilatı ilə Azərbaycanın müstəqilliyinə getirdiyiniz qurakını. Mən bu xaliyə çatdıram, özlərimə çatdıram, oğlanımın əliyə çatdıram. Qabaqları qutarın. Araz Əlizadə. Deputat Araz Əlizadənin o zaman həbsdə olan bloger Mehman Hüseynovu təhqir edərək, onun ünvanına yaxşı ki, anasını da soyundurub fotosunu çəkməyib ifadəsini işlətməsi sosial şəbəkələrdə və ictimaiyyət arasında müzakirələrə və hiddətə səbəb oldu. Əksəriyyət Araz Əlizadənin deputata və insanlığa yaraşmayan ifadə işlətdiyini və etik normaları pozduğunu vurğulasa da, Milli Məclisin İntizam Komissiyasının buna reaksiyası olmadı. Amma bu da son deyil. Araz Əlizadə Məhəmməd Əmin Rəsulzadə və Əbülfəz Elçibəyə də dil uzatmaqdan çəkinməyib. Belə ki, o, müsahibələrin birində bu ifadələri səsləndirib. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan üçün nə edib? Nə yarada bilib heç nə, amma Heydər Əliyev müstəqil Azərbaycan dövlətini yaradıb. AXC hakimiyyətə dövlət çevrişi ilə gəlmişdi. Əbülfəz Elçibəy isə saxta seçkilərlə prezident olmuşdu. Sən nə zəhərli ilanmışsan, ə? Təbrilə, Rüstəm. Doğrudur, bu ilandır. Amma bundan zəhərliləri daş altında yatır. Məhəmməd Əmin Rəsulzadəyə dil uzadanlardan biri də Gəncənin qalmaqallı deputatı Naqif Həmzəyevdir. Bu cavan oğlan Rəsulzadənin bir addıma qədər iş görmədiyi halda onun haqqında sərsəm açıqlama verib. O deyib ki, Rəsulzadə satqın olub, o bizim İrəvanı və digər torpaqlarımızı satıb. Rəsulzadə yaxşı kişi olsaydı, arvadına sahib çıxardı. Rəsulzadənin Gəncədəki büstünün üzərinə torba keçirilməsinə münasibət bildirən Naqif Həmzəyevin bu açıqlaması haqda çoxları düşünürdü ki, onun bu sözləri sadəcə hakim elitaya yaramaqdır və salam. O isə özünə belə haqq qazandırdı. Mən başa düşmürəm, söylədiyim fikirlərə görə yoxsa dediyim sözlərə görə günahlandırılıram. Dediyim sözlərə gəldikdə burada bir daha hər kəsin yanında bəyan edirəm ki, mənim tək və yeganə bir liderim var, o da ümumilli liderimiz Heydər Əliyevdir. Xanlar Fətiyev, millətinin yox, məhz biznesinin vəkili olan Xanlar Fətiyev Milli Məclisdə gün işığında şamla axtarılan deputatlardandır. O gündəmə bir neçə ay bundan öncə Avropadan tutmuş Avstraliyaya uzanan biznes şəbəkəsi və Avstraliya hökumət nümayəndələrinə rüşvət verməsi ilə gəlmişdi. Belaruski mağazalar şəbəkəsi və Aznur şirkətinin sahibi olan deputat da qanunun əksinə gedərək biznesinə məşğul olan deputatlarımızdandır. Əsabir Qasımov, qanunları çeynəyib bizneslə məşğul olanlardan biri də deputat Əsabir Qasımovdur. Onun Milli Məclisdə ağzını açıb bir dəfə nəyəsə münasibət bildirdiyini görən olubsa, qurban kəstirsin. Amma Əsabir Qasımovu media gündəmində xüsusi edən onun oliqarx olmasıdır. Un kralı adlandırılan Əsabir Qasımovun un, yumurta, quşçuluq, tikinti və tikinti materialları otel biznesinin olduğu təsdiqini tapıb. O, ən çox un və yumurta sahəsində qiymət manipulyasiyaları ilə gündəmə gəlir. Malik Həsənov, Azərbaycan Respublikası Əmlak Məsələləri Dövlət Komitəsinin sədri Kərəm Həsənovun qardaşı olan Malik Həsənov Çexiya mülklərində adı hallanan deputatlardandır.
Mütəşəkkil Cinayətkarlıq və Korrupsiya Araşdırmaları layihəsinin Azərbaycanla bağlı araşdırmaları çərçivəsində məlum olub ki, Çexiyanın Praqa və Barinas-Klazna şəhərlərində daşınmaz əmlak və atellər alan tanınmış azərbaycanlılar arasında deputat Malik Həsənovun da adı var. Onun MTN şefi Eldar Mahmudovla əlaqələrinin olduğu barədə zaman-zaman mediada iddialar tirajlanıb. İddialara görə o, Mahmudovun siyasi ilə parlamentə düşmüşdü. Cavid Qurbanov. Cavid Qurbanov daim gündəmdə olub. İstər Ziyan Məmmədovla olan bir gəliyi sonra ona dönük çıxması ilə, istər şov-biznes camiəsində özünün yazdığını iddia etdiyi mahnı sözləri ilə, şov-biznes nümayəndələri ilə Gəncə Sürət Qatarında gəzintisi ilə, dəbdəbəli ad günü ilə, Kərbəcərdən olan yerlilərinə xüsusi qayğısı ilə və topaz mərc oyunlarına sahiblənməsi ilə. Qeyd edim ki, topazla bağlı bu günlərdə ayrıca verilişimiz olacaq. Cavid Qurbanovu son gündəmə gətirən ən qalmaqallı məsələ isə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti ilə Latviyanın Albu və Açıq Səhmdar Cəmiyyətinin arasında olan qatar qalmaqalı oldu. Belə ki, Cavid Qurbanov bu şirkətdən 5 qatar alıb, onun biri qeybə çəkilmişdi. Sonradan bu iş Latviya Arbitraj Məhkəməsinə qədər gəlib çıxmışdı. Onu da əlavə edim ki, hələ 1994-cü ildə Heydər Əliyev Cavid Qurbanovu vəzifədən qovmuşdu. Onun işdən çıxalması ilə bağlı sərəncamda Qurbanovun vəzifə səhlənkarlığına, özbaşınalıqlara, ciddi nöqsanlara yol verdiyi əks olunur. Çoxları buna inanmırdı. Fərman niyə icra olunmadı deyə bilmərik. Yalnız onu deyə bilərik ki, onun günəşi kimlərinsə sayəsində 2002-ci ildən sonra yenidən parlamağa başladı. Növbəti deputatlarımızı həmkar olmaqdan savayı eyni qalmaqalda adlarının hallanması birləşdirir. Azərbaycanın beynəlxalq siyasi arenada üz qarasına çevrilən kürü diplomatiyası. Bəli, deputatlar Səməd Seyidov, Elxan Süleymanov, Elşan Musayev və Müslüm Məmmədov dörtlüyü. AŞPA deputatları arasında korrupsiya faktlarının araşdırılması üzrə müstəqil xarici komissiyanın hesabat müəllifləri deputatları korrupsiya və Azərbaycanın xeyrinə lobby fəaliyyətində ittiham edib. AŞPA deputatları Azərbaycan hökumətinin çoxsaylı hədiyyələr, o cümlədən qara kürü, bahalı spirtli içki və zərgərlik məmulatları vasitəsilə məruzçilərin layallığına nail olmağa çalışdığını təsdiqləyib. Deputatlar Elxan Süleymanov, Müslüm Məmmədov və Eyşən Müsayev Azərbaycanın AŞPA-dakı nümayəndə heyətindən çıxarılmışdılar. Bunlar son deyil, sadəcə vaxt azlığından əsas qalmaqallı deputatlarımızı xatırlatdım sizlərə. Milli Məclisdə akvariumdakı balıq kimi susub oturanlar düşünməsinlər ki, sakit oturmaqları ilə öz çirkin əməllərini, korrupsiya hallarını gizlədə biləcəklər. Hamıya vaxt çatacaq. Bu siyahını Milli Məclis tarixi üçün və həm də bizlər üçün utanc verici bir məsələ ilə sonlandırmaq istəyirəm. Məsələ ondadır ki, Milli Məclisdə təkcə mülkləri, qalmaqallı açıqlamaları, korrupsiya və oliqarxlığı ilə gündəmə gələnlər oturmur. Həm də Azərbaycanın dövlət müstəqilliyinin əleyhinə səs verənlər də oturur. Bəli, Azərbaycanın dövlət müstəqilliyinin əleyhinə səs verənlər. Onları sizə xatırlatmağı, bilməyənləri isə tanıtmağı özümə borc bilirəm. Kimlərdir bunlar, deyim. Arif Rəhimzadə, Eldar İbrahimov, Madər Musayev, Zeynəb Xanlarova və özünün belə Milli Məclisdə nəyə görə oturduğunu özü üçün kəşf etməyən Mixail Sabelin. Bunlar Azərbaycanın müstəqilliyinin, dövlət müstəqilliyinin əleyhinə səs verən o məşhur siyahda olanlardır. Diqqətinizdə saxlayın. Belə əziz xalqım, Azərbaycanın dövlət müstəqilliyinin əleyhinə səs verənlərdən biri də Qaçqın.com-un sabiq sədri, başnazirin müavini, nəvəsi Nail Allahverdiyevin cinayəti ilə gündəmə gələn Əli Həsənovdur. Bugünlərdə Əli Həsənov yenə bir səsküylü açıqlama ilə çıxış edib. Əli Həsənov deyir ki, Azərbaycan ordusu istəsə Dağlıq Qarabağı işğaldan bir günə azad edər. Bir günə. Sual çıxır ortaya. İstəmir ki? Ya siz qoymursunuz? Yoxsa düşünürsünüz ki, erməni təmtəraqlı gəlib sizə oturdub təyyarə, aparıb Qarabağın lentini kəstirəcək və deyəcək ki, buyurun. Bəlkə də elə olacaq. Bilmək olmaz. Amma o zaman yəqin ki, Azərbaycan deyilən bir məmləkət olmayacaq. Bu təhkimçi süt danışıqlarınızın, saxta görüşlərinizin, Minsk qrupu adlanan əyləncə qrupunun boş-boş gediş-gəlişlərinin, erməni müğənnilərinin Bakıya sərbəst gedib gəlməsinin sonu elə bu olacaq. Türkçülüyündən, millətçiliyindən uzaq düşən xalqım, Qarabağ istəyirsən, Qarabağı sənə qohum əqrabası, kökü arvadı erməni olanlar verməyəcək. Qarabağın azadlığının yolu həmin anası, arvadı, qızı erməni olanları vəzifələrdən qovmaqla başlayacaq. Yoxsa əlinizi üzün Qarabağdan.
Bir evden bir yarışına gelir alınca. Çekelim koydum da ben seçtim. Bir evden bir kalınca gelir alınca. Oğul. Çek kazan alınca. Oğul ben sarıştan gitsem oğul. Allah Allah. Allah Allah. Allah Allah. Allah Allah. Allah Allah. Elə oğlanlar tanıyıram ki, 5 ermənin qabağına çıxar əl bayağı. Qoy onlar gəlsinlər öz torpaqlarının qədirətini çəksinlər. Bilirsiniz, zorla alınan şey xoşluqla alınmaz. Mümkün deyil.